Salam, hər vaxtınız xeyir olsun. Dünən biz danışdıq ki, bir neçə gün danışacağıq bizim ruhani silahlarımız haqda, Rəbbin təminatı haqda. O xüsusi təminat, hansını ki biz işə salmalıyıq. O vaxt ki hücum var, o vaxt ki problem gəlir. Eləcə də gündəlik hansısa həyatın gedişatına aid olan vəziyyətlərlə rastlaşırıq. Bu silahlar bizim əlimizdə olmalıdır və biz bilməliyik necə bunlardan istifadə eləyək. Saloniklərə 1-ci məktub, 5-ci fəsil, 8-ci Gündüzə aid olan bizlərsə, iman və məhəbbətlə döşümüzə zireh taxaraq, xilas ümidini dəbilgə kimi başımıza qoyub, ayıq sayıq olaq. Efeslərə 6-cı fəsil, 17-ci bənd. Xilas dəbilgəsini və ruhun qılıncını, yəni Allahın kəlamını götürün. Efeslərə məktub 6-cı fəsil ümumiyyətlə danışır bu zirih və silahlar haqda ki, Rəbb bizə verib. Və bu, burada sadəcə yazılıb xilas dəbilgəsi. Amma Saloniklərə məktubda bir izah var. Burada yazılıb xilas ümidi olan dəbilgə. Burada yazılıb əslində xilas ümidini dəbilgə kimi başımıza qoyaq. Xilas ümidini dəbilgə kimi. Nədir bu? Yəni, nəyə görə dəbilgə yazılıb? Və nədir xilas ümidi? Və nəyə görə biz onu başımıza qoymalıyıq? Efeslərə məktub bütün o silahlar, zirehlər haqda danışanda maraqlıdır ki, orada elə yazılır bir-bir ki, bizim bir yerimiz də boşda qalmış. Bizim ayağımız üçün, bizim qollarımız üçün, sinəmiz üçün, başımız üçün hər tərəfli qorumağa Rəbbin təminatı var və baş, bizim əqlimiz, biz onu qorumalıyıq. Bizim əqlimiz sağlam olmalıdır, düşüncələrimiz sağlam olmalıdır. Necə biz onu qoruyaq? Xilas dəbilgəsi, ümid dəbilgəsi. Bu səhər mən biraz oxuyurdum ümid haqda. Nə deməkdir ümid? Mənə çox maraqlıdır, siz necə ümid sözünü başa düşürsünüz? Bəlkə bugün yaza bilərsiniz mənə. Nədir sizin üçün ümid? Necə siz onu başa düşürsünüz? Yarada bilirsinizmi öz içində ümid münasibətini? Seçə bilirsinizmi ki, mən ümid eləyəcəm, ümiddə davamlı olacağım. Mən bu səhər oxuduğum şeylərin nəticəsində biraz bu cür mənzərə yaranıb məndə. Ümid gözlənti ilə çox bağlıdır. Və ruhani ümid, bu o deyil ki, mən özümü sıxıb saxlayıb gözləyirəm. Deyirəm, bax, indi olmalıdır, indi olmalıdır. Ancaq bu istirahət gözləntisidir. Mən sülhdəyəm. Ancaq eləcə də məndə gözlənti var. Ruhani ümid budur. Mən istirahətdəyəm. Ancaq mən Rəbdən gözləyirəm. Və mən bu münasibətini istəyirəm örgənim, əqlimə yeridim. Mən istəyirəm onu dəbilgə kimi taxım başıma və mən inanıram ki, bax, həmin bu dəbilgə, həmin bu münasibət və yaxud axır vaxtlar xoşum gəlir bu sözdən, həmin bu abu hava ki, mən öz əqlimdə yaradıram, bu məni qoruyur. Nələrdən məni qoruyur? Bəlkə görsəm, yəni iblisin hücumlarından, proyeksiyalardan,
Belki mən çox şeyə heç fikir vermirəm. O vaxt ki, məndə istirahət gözləntisi var Rəbdən. Bu ola bilsin profilaktikdir. Və eləcə də, bəlkə o nələrisə qovur mənim əqlimdən. Həmin o münasibət. Deməli, istirahətdə gözləntidir.